Assalamu alaykum, ictimai tarmaqlarda bizdən küzət gətirən dostlar. Bugün 28-ci iyun 2022-ci il. Xuda xalasa, qoşki bir hafta satıda növbətdəki spark maşınımı sattıq. 2019-cu il metan qazları var. Maşınımızı baxası 82 milyon son pul oldu. Əbkə, razı mısınız? Razı mısınız, Xuday, mənlə baxlarınız yatmaqay. Bu maşın spark maşınını bizlərə aldın. İnan oğlum, sənlər bir qadar getdi. Xudayın baxlarınız yatmaqay, ilaşın. Maşın solda mərkəzi açılıbdı. İlahim işləri yürüşə vərgəyində 5 modda işlərimiz bitdi bizlərə. Şunin maşınlardan köpsünə alalar iş nəsib etdi bizlərə. Xalqımıza şunin maşınlarını takdim etə vərgəyizlər. Rəhmət getdi. İzindən kapta haber oturayım. İlahim. Sərvəcə oranımızdan işlərini amət. Rəhmət. Gələk ilə koşuyoruz orada.